Yaxşı meyxana de söz, yaxşı de fitva gələcək. Yaxşı meyxana de söz, yaxşı de fitva gələcək. Əvvəli yaxşı gəlib, ardı da əla gələcək. Əvvəli yaxşı gəlib, ardı da əla gələcək. Yaxşı meyxana de söz, yaxşı de fitva gələcək. Əvvəli yaxşı gəlib, ardı da əla gələcək. Əvvəli yaxşı gəlib, ardı da əla gələcək. Borcumdur ki, dürlü də dürdanə deyim. Mənə kim qoşulursa, onunla tək danə deyim. Bəhruzun toyunda mən bir hələ meyxanə deyim. YouTube-a düşən vaxtı sorağına dünya gələcək. YouTube-a düşən vaxtı sorağına dünya gələcək. Yaxşı meyxanə də söz, yaxşı da fitva gələcək. Əhl-i beyt bəşər üçün zülmətdə çıraq olacaq. Lazım olan anlarda hamısı bizə dayaq olacaq. Qəbrimin ilk gecəsi İmam Hüseyn qonaq olacaq. Oğlunun xatirinə Həzrəti Zəhra da gələr. Oğlunun xatirinə Həzrəti Zəhra gələcək. Oğlunun xətrinə o Həzrəti Zəhra gələcək. Tüm başlayaram hamı vuzi izləməkə. Yəni ki, də düşməni xırda xırda təzləməkə. Harda meyxana mən gələrəm sözləməyə. Gülü gülşəndə görüb bülbülü şeyda gələcək. Gülü gülşəndə görüb. Ay, nə qədər qəlbimizi qəm yaxıb isrət sıxacaq. Nə qədər qəlbimizi qəm yaxıb əsrət sıxacaq. Nə qədər qəlbimizi qəm yaxıb əsrət sıxacaq. Nə qədər bilmirəm bizləri dərddən boğacaq. Bir az da səbr eləyin, ay batacaq, gün doğacaq. Bu müsəlmanların imdadına mövla gələcək. Bu müsəlmanların imdadına mövla gələcək. Həci tutdum qafiyə, birinci fitvanı dedim. Sonra da fitvadan aid necə əlanı dedim. Sağ ol Elşən bu dəğə Həzrəti Zəhranı dedim. Mən inanmazdım ki Elşəndən bu məna gələcək. Mən inanmazdım ki Elşəndən bu məna gələcək. Demişəm meyxanamı gözləmirsən diqqət ilə. Yəni ki maraqlanmısam din ilə şəriyyət ilə. Biz də o mövlanı gözləyirik həsrət ilə. Biz də o mövlanı gözləyirik həsrət ilə. O da haqqın dediğini etməkə icra o gələcək. O da haqqın dediğini etməkə icra o gələcək. Çünki o seçilir həyası ilə avri ilə. Qudreti, dəyaneti, vüqar, eytibari ilə. İnşallah imam zaman əlinin zülfü qavri ilə. Həqqə davlet binasın etməkə inşa o gələcək. Həqqə davlet binasın etməkə inşa o gələcək. İnşallah yetişəcəyik haqqı ədalət gününə. Hələlik gəlmişik Bəhruzun ziyafət gününə. Biz çatınsan qardaşlarım qiyamət gününə. Bu dünyada başımıza yüz cürə qovğa gələcək. Bu dünyada başımıza yüz cürə qovğa gələcək. Yaxşı meyxana də söz, yaxşı da fitva gələcək. Əvvəli yaxşı gəlib, ardı da əla gələcək. Həyatın yolu belədir, düzgünü var, əyrisi var. Riayət eləyəni var, bax bu yolun qeyrisi var. Şiyənin təsdiq edirlər, bunu bir məhdisi var. Çoxları gəlməyəcək deyirlər, amma gələcək. Çoxları gəlməyəcək deyirlər, amma gələcək. Yaxşı meyxanədə söz yox. İmam zamana deyilə xeyli fəxarət eylədim. Əlinin aşiqiyəm, çünki ibadət eylədim. Mən onun qeyb olduğu yeri də ziyarət eylədim. İmam zaman gələndə ömrümə məna gələcək. İmam zaman gələndə ömrümə məna gələcək. Hər sözüm, hər bir kəlməyim həyatda düzgün gələcək. Mümin doğulanlar elə həyatda mümin gələcək. Zəlzələdən ayılmadın, ay mübariz gün gələcək. Açacaq ağuşunu, üstüvə dərya gələcək. Açacaq ağuşunu, üstüvə dərya gələcək.
dünyada her ne vardısa o sedergah yaradıb. Qullar için şəraiti həmşə padşah yaradıb. Gəl təkəbbürlük etməyək, bizi Allah yaradıb. Bir quri nəfəsdir də ya gedəcək ya gələcək. Bir quri nəfəsdir də ya gedəcək ya gələcək. Sənə bir söz deyirəm, bax bu sözə mənayə. Peyğəmbər bu cür nəvəsvin veribdim övlayə. Görmüşük damla xar vəsl eləyər dəryaya. Nə kəramətdir ki bu damlaya dərya gələcək. Nə kəramətdir ki bu damlaya dərya gələcək. Sizə deyirəm möminlər çəkməyin bu intizarı. İnşallah pərvərdigar özü verəcək ixtiyarı. İmam zaman ağa zuhr edər əldə zülfüqarı. La ilahe feto Ali üstündə imza gələcək. La ilahe Ali La feta illa Ali üstündə imza gələcək. Mən sizə xəbərdaram sənətdə ustad bustan. Yəni ləzzət almışam sözdə ləzzət dad bustan. İmam zamanı da düz amma çıxıb yad bustan. Ağulağım üstündə həzrəti İsa gələcək. Ağulağım üstündə həzrəti İsa gələcək. Kişi meyxanasını dirçələcək. Öz adı ilə hərəsi sözünü deyib yüksələcək. O imamdır, peyğəmbərdir, bunlar düzdür gələcək. Onlardan qabaq da dəccal özü hətta o gələcək. Onlardan qabaq hələ dəccal özü hətta o gələcək. Qüssə olar, kədər olar, aman ağa. Halımız büsbütün deyişib olub yaman ağa. Bir səbəb var ki, zuhr eləmir imam zaman ağa. Ki ona izin versə Allahu Teala o gələcək. Ki ona izin versə Allahu Teala o gələcək. Söz yaxşıdır, fitva gələcək. Sənə bir hədis deyim, zərrə də yoxdur yalanı. Sənə bir hədis deyim, zərrə də yoxdur yalanı. Muhammed can verəndə mələk ağlayırdı qanı. Allah mələklərə dedi, bəzi gün asimanı. Bu gecə yanımıza sərçəşməyi taha gələcək. Bu gecə yanımıza sərçəşməyi taha gələcək. Meyxanədir söz yaxşıdır, fitva gələcək. Meyxananı həmişə meydan eləyirik. Pərvizlə arada bir damcı üsyan eləyirik. Biz dildə imam deyib əməldə nöqsan eləyirik. Ruzi məhşərdə bizə çox bələ qovğa gələcək. Ruzi məhşərdə bizə neçə-neçə qovğa gələcək. Xoş günün gələcək dərdi bəladan sonra. Mən çıxıb gedməyəcəm hətta vidadan sonra. Bilmirdi igidlər ki Həzrət Əlidən sonra. Bilmirdi igidlər ki şiiri xudadan sonra. O fəta kəlməsinin əvvəlinə la gələcək. O fəta kəlməsinin əvvəlinə la gələcək. Sözün düzünü, belə bir işlərim bu gözüm görübdür yüzünü. Kasıb toy eyləyəndə qonşu da çevirir üzünü. Varlı bir toy eyləsə o toya icra gələcək. Varlı bir toy eyləsə o toya icra gələcək. Var adam imanı ilə şeytana zülmün eyləyir. Var adam ki imanla şeytana zülmün eyləyir. Və ya it ucunu bıraxır insana zülmün eyləyir. Lənətə gəlsin kim müsəlmana zülmün eyləyir. Bir gün inşallah ki məhşərə rüsva gələcək. Bir gün inşallah ki məhşərə rüsva gələcək. Eşk məni yandırdıqca yandırır, yaxdıqca yaxır. Gözlərim yavru gedən yollara baxdıqca baxır. Süzülür yollara göz yaşlarım axdıqca axır. Elə bil məcnunum var ümidi Leyla gələcək. Elə bil məcnunum var ümidi Leyla gələcək. Yaxşı meyxanədə söz yaxşı da fitva gələcək. Kim
yaxşı alan danışırsan, sevgi məhəbbət barədə yalan danışırsan. Leyli Məcnun ilə gəzməgə səhra gələcək, Leyli Məcnun ilə gəzməgə səhra gələcək. Bunlar bu din haqqında kəlməni dürdanə desə, əgər bir döşünü verib qabağa mərdanə desə, Bəhruz deyib bu toyda kim yaxşı meyxanə desə, yaxşı alqış gələcək, yaxşı mərhəba gələcək, yaxşı alqış gələcək, yaxşı mərhəba gələcək. Nə qədər olar axı gecə ilə, səhər ilə yaşamaq olmur əci bu qüssə, bu kədər ilə. O gələndə gələcək 313 nəfər ilə. Kim deyir imam zaman gələndə tənha gələcək? Kim deyir imam zaman gələndə tənha gələcək? Sözləri hikməti ilə bu millətdə qulaq asır mənə diqqəti ilə. Yusifə inanmıyırdılar ki eşq qüdrəti ilə. Yusif vaxtı inanmırdılar ki eşq qüdrəti ilə. Bir gün yenə köhnə görkəmlə Züleyxa gələcək. Bir gün yenə köhnə görkəmlə Züleyxa gələcək.